1992-ci il fevralın 25-dən 26-sına keçən gecə idi. O vaxta qədər dünyada heç kimin tanımadığı kiçik bir yaşayış məskəninin yer üzündən silindiyi gecə idi. Son 100 ilin ən qanlı gecəsi idi. Qan yaddaşımıza əbədi yazılacaq bir gecə idi. Biz o gecəni heç unutmadıq və bugün 30 il geridən boylanan həmin gecəyə bir daha qayıdacağıq qonaqlarımızla birlikdə. Qonaqlarımızı təqdim edirəm. Milli Məclisin Ailə, Qadın, Uşaq Məsələləri Komitəsinin sədr müavini, millət vəkili Jalə Əliyeva. Jurnalist, yazıcı, həm də şair Kərim Kərimli. Xocalı sakini, Azərbaycan Dövlət İqtisad Universitetinin müəllimi Anar İbrahimov və Xocalı sakini, Xocalı hadisələrinin canlı şahidi Zahid Cabbarov. Xoş gəlmişsiniz. Biz bugün Xocalı faciəsinin 30 illiyini artıq qeyd edirik. Hadisələr 30 ili geridə qoyur. Amma aradan keçən bu 30 il faciənin nə miqyasını, nə mahiyyətini, nə də ağrısını azaltmayıb. Və bugün gəlin birlikdə 30 il əvvələ qayıdaq. 30 il əvvəlin 92-ci ilin 26 fevral gününə. Həmin gün necə xatırlayırsınız? Xocalı faciəsini hamımız unutmuruq, unutmuyoruz. Nə dövlətimiz, nə xalqımız, nə bütün bəşəriyyət. Bu bəşəriyyətin faciəsidir. Həmin günü Xocalı böyük inkişaf mərhələsində idi. Yəni ermənilərin, demək olar ki, faşist ermənilərin işğalı nəticəsində məlum hadisə baş verdi. Yəni mən həmin dövrdə Xocalı şəhər sakini idim. Xocalı müdafiəsində durmuşduq. Xocalının işğalı demək görünməmiş bir işğaldır. Çünki orada hərbiçilər yox, orada mülki vətəndaşlar, uşaqlar, körpələr, quzalar vardı. Və bunların strateji silahlardan şəhəri ateşə tutmağı, yəni insanlığa sığmayan bir hadisə idi. Körpələrin, qocaların, qadınların çığırtısında, evlərin yanmasında, yəni bugünkü kimi gözümün qabağındadır. Analar uşaqlarını itirmişdir, uşaqlar anaların, qocalar, yəni döyüşçülər də elə bir döyüşçülər də özünü müdafiə batırdı. Biraz çıxır. Yəni silah sursat da həmin döyüşçülərdə az idi. Mən o dövrdə bir Xocalı müdafiəsində duran bir adam kimi 30 nəfər insanın, 30 nəfər demək olar əsgərin 8 avtomat silahı var idi. Və bir-birinin arxasında dururdu ki, əgər bir şey olsa silahı başqası götürsün. Yəni müdafiəsiz demək olar ki, müdafiəsiz bir şəhərə hücumudur. Onların Xocalı sakinlərinə verdikləri zülüm bugünkü kimi gözümün qabağındadır. Yəni biz şəhəri tərk edəndə saat 5 radələri olardı. Yəni mülki əhali tez biraz saat 1-ə işləmiş belə bu radələri çıxdılar. Deməli 366-cı polk alayının tankları şəhərə girir və onlar atəş açarsa evlərə yəni insanlara atəş açırdılar. Siləşmirdilər ki, məsəl üçün, bu mülki şəxsdir. Yəni, indi görmüşük ki, müharibələrdə əsas hərbiçilərlə müharibə aparırlar. Amma bu qan içənlər xalqla, mülki əhali ilə mübarizə aparırlar. Və orada da elə bir vəziyyət idi ki, yəni, əsgərin də, müdafiəsinin də anası, bacısı, uşağı, evdə, yəni, nə onları müdafiə edə bilmirdi, nə şəhəri müdafiə eləməyə, yəni, imkanı yox idi. Tüm beynəlxalq konvensiyalara zidd olaraq, mülki əhalini atəşə tutdurlar. Mənim gözümün qabağında körpə uşaqlar öldürüblər, qadınlar öldürüblər. Yəni, bir ananın yanında 20-22 yaşında oğlunu vurublar, ananın qucağına yıxılıb meydi. Ananın fəryadı bugünkü kimi də mənim gözümün qabağındadır. Qulaqlarımdan getmir ananın fəryadı. Siz təsəvvür edin, bir ananın 21-22 yaşında oğlunu yanında vurub, oğul güllə yarasına anasının şəhid oldu.
Bəli, mən bayaq da dedim ki, aradan keçən müddət faciənin ağrısını azaltmayıb. 30 il əslində tarix üçün çox kiçik bir rəqəmdir, amma insanlıq üçün, xüsusən də belə bir faciə yaşamış, ağrı yaşamış insanlıq üçün doğrudan da böyük rəqəmdir, bir əsrə bərabər bir rəqəmdir. İstəyirəm sizin də fikirlərinizi eşidim. 1992-ci ilin fevral ayının 25-dən 26-sında keçən gecə baş verən Xocalı faciəsində soyqırımına qədər mən dəfələrlə Xocalıda olmuşam. O zaman mən Qarabağ qəzetinin Dağlıq Qarabağ Muxtar Vilayəti və Ermənistanla həmsərhəd bölgələr üzrə xüsusi müxbir işləyirdim. Və bütün qaynar nöqtələrdən hər gün reportaj verirdim, hər gün xəbər verirdim. Dəfələrlə Xocalıda olmuşdum. Yazılar yazmışdım, müsahibələr almışdım, fotolar çəkib vermişdim və 91-ci ilin oktyabr ayından başlayaraq Əsgərandan və Xocalı ilə Xankəndi arasından İri beton bloklarla yol bağlandığına görə artıq daha Xocalıya gedib gəlmək mümkün olmamışdı və ondan sonra getməmişdim, təbii. Həmin gecə, yəni Xocalı faciəsi baş verən gecə mən Şuşada Xocalıdan dəfələrlə, dəniz səviyyəsindən dəfələrlə yüksəklikdə yerləşən şəhərdə dostum Rizvanla dağın başından Xocalının seyr eləyir və hönkür-hönkür ağlayırdıq. Bizim avtomatımız var idi, amma avtomat yaxın döyüş silahıdır və bir 10 kilometrdən artıq məsafəyə avtomatla güllatmaq olmaz. Üstəgəl, mən çox dəhşətli bir vəziyyətdə seyr eləyirdim ki, təkcə biz deyil, bütün Azərbaycan susmuşdu. Ətrafdan heç kim həmin gecə, Xocalıda o dəhşətli genosid baş verən gecə Xocalıya kömək məqsədi ilə ermənilərin və onların əməllərin yerinə yetirən 366-cı alayın qan içən hərəkətlərinin qarşısını almaq məqsədindən heç bir tədbir görmədilər. Bu, tarixi faktdır, bunu hamı bilir. Amma bizim gözümüzün qabağında idi və biz dəhşətə gəlmişdik. Mən gəldim öz otağıma, iş otağım inzibati binanın, yəni indiki dilindən desək, icra hakimiyyəti yerləşən binanın 4-cü mərtəbəsində idi və telefonlarımız işləyirdi. Mən iş telefonumdan Xocalıda yaşayan dostum Şöhrət Həsənova zəng elədim. O, çox qeyrətli, şanlı, şöhrətli bir adam idi, yazıcı idi. Kəndin əvvəl katib olmuşdu, sonra isə icra hakimiyyətində işləyirdi. Şöhrətin sonuncu sözləri belə oldu. Qardaş, biz məhv olduq, Xocalını da... Yəni, o telefona cavab verdi o anlarda. Təsəvvür edin ki, mən Şuşadan Xocalının telefonla danışmışam. Deməli, Azərbaycanın hər yerindən danışmaq mümkün idi, xüsusilə də Bakıdan. Və Xocalının teleqrafçı qızları da barbar bağırırdılar. Hamını köməyə çağırırdılar və heç kim addım atmırdı. Və dedi ki, başınıza çara qılın. Yəni, Şuşa mənasında. Xocalı əldən getdi, başınıza çara qılın. Biz səhərə qədər o müthiş mənzərəni seyr eləmişik. Xocalı alışıb yanırdı, dəhşətli şəkildə yanırdı. Alov göylərə bülənd olurdu və Azərbaycanın hər yerinə alov göründüyü halda heç kim görmürdü. Məsələn, mənim gözümün qabağında Xocalı ilə Xocalı aeroportu bilirsiniz, yəni hamı eşitdi, məşhur aeroportdur. Xocalı aeroportu ilə Xocalının əsas şəhərini yenilən, Cahid müəllim qeyd elədi, o inkişaf etməkdə, yenilənməkdə olan şəhərin arasında təxminən yadında qalan 50 evdir. 50 taxta evlərdən ibarət axska türləri üçün şəhərcik salınmışdı. Bax, o evlərə aqnamiyotla, ot saçanla atəş açırdılar, ev alışıb yanırdı və çoxsaylı ailə üzvü olan ailələr kimsə qaçıb canını qutara bilirdi, kimsə qutara bilmirdi. Mən sonralar araşdırmışam Xocalı haqqında, tədqiqatlar aparmışam və biləm ki, xeyli sayda ailə yanıb Xocalıda diridir, şəhid olub, həlak olub. Və səhər saat təxminən 6 radələrində mən və yanımda bir neçə yoldaş, onu qeyd edelim ki, həmişə Şuşaya gələn jurnalistlərə mən bələsçilik eləyirdim, gəzdirirdim. Təxminən 20-yə qədər ölkədən xarici jurnalistlər gəlmişdi və biz Şuşa polisinə getdik. Ona görə ki, həmin vaxtı Şuşadakı bütün müdafiə qərargahı, müdafiə qüvvələrinin qərargahı, birləşmiş qərargah Şuşa polisində yerləşirdi və məşhur polkovnik Ələkbər Əsgərov, sonralar onu 93-cü ilin 2 yanvarında Bakıda evinin qabağında qətlə yetirdilər. O həmin dövrdə Şuşa Fövqəladə Vəziyyət rayonunun hərbi komendantı idi, o zaman polkovnik leytenant idi. O, Şuşa polisinin aynəbəndinə çıxmışdı belə və bütün jurnalistlər həyətdə yığışmışdı, biri də mən idim. Və Ələkbər dedi ki, olduğu kimi təkrar edirəm, dedi ki, «Sivodnə noçu Xocalaq ubiti tışçı lüdəyi ivizyativ plen». Bu gecə Xocalıda minlərlə adam qətlə yetirilib və əsir götürülüb. Dəhşətə gəldik biz, yəni baxmayaraq ki, mənzərəni seyr eləmişdi. Yəni, minlərlə adam öldürülüb və əsir götürülüb ifadəsi hamının başını tükün qaldırdı. Və mən Ələkbəri yaxşı tanıyırdım, dostluq eləyirdik, münasibətimiz vardı. Və mən ona, sən nə danışsan, deyə bir belə həyəcanla dedi, elə şey ola bilməz. O da bax, belə baxdı, cəmatisində dedi ki, tışdo, mənə nezna iş ilminə nə verir? Məni tanımırsan, yoxsa mənə inanmırsan? Və
Ve tabii ki bütün xarici jurnalistler bu suallarına verirdiler. Necə, necə? Ələhbər de deyim ki, çok profesyonel bir adam idi, güzel polis işçisiydi ve xeyli məlumatlı adam idi. Ve bundan sonra, xeyli müddətdən sonra sular durulduqca, məsələlər aydınlaşdıqca məlum oldu ki, Ələhbər haqlıymış, 1250 nəfərə yaxın dinç sakini, qadını, uşaqlı ermənilər əsir aparmışdılar. Ve son nəticə 613 rəqəmidir, bunu hamı bilir, 613 ədədir. Yani hamı bilir ki, bu qədər. Yani həmin gecə kütləvi şəkildə qırğın olmuşdu Xocalıda. Ve bunu birinci məlumat veren Ələhbər olmuşdu. Ve mən həmin məlumatı Ələhbərdən aldığım şəkildə Bakıda mətbuata oturmuşdum. Ve bütün qəzetlər o vaxtı birinci olarak bu xəbəri vermişdi. Ələhbər Əsgərova istinadən mənim xəbərim. Demək istəyirəm ki, bax, mənim təsəvvürüm, Xocalı gecəsi mən elə görmüşəm. Birinci özüm müşahidə etmişəm, sonra da telefonla danışmışam və sonra da gəlmişəm Ələhbər Əsgərovun xarici jurnalistləri gətirmişəm və onun məlumatı yaymışam. Xocalı bəşəriyyət tarixində misli görünməmiş dəhşətli faciələrdən biridir. Xocalıdakı müdafiə insanların qeyri-təbii səviyyədə fədakarlıq hesabına idi. Yəni insanın imkanlarından qat-qat yuxarı bir müqavimət vardı Xocalıda. Yəni çox az bir adam, 21-lər deyilən qəhrəmanlar vardı, onların bir neçəsi çıxıb getmişdi. Azərbaycanın milli qəhrəmanı Aqil Quliyev rəhbərliyə edirdi və Aqil Quliyevin dəstəsində səfər əmrəmsə 14-15 adam qalmışdı və yerli Xocalı batalyonu ilə şərt olaraq deyirik bunu. Özünün müdafiə dəstəsi, Zahidgil ilə onların qüvvəsi deyək ki, necə demək olar, bir neçə saat müqavimət göstərə bilərdi, amma bunlar neçə aydı müqavimət göstərdilər və vuruşurdular. İnsanın imkanlarından qat-qat üstün bir cəsurluq və qəhrəmanlıq nümayiş etdirmişdilər. Kərim əlim, siz hadisələrin içərisində olmuşsunuz. Siz hadisələri yaxından müşahidə eləmişsiniz. Amma biz də həmin vaxtı Bakıda olan adamlar da bu xəbəri alanda fevralın 26-sında mən o günü xatırlayıram. Hər birimiz o faciəni özümüzə məxsus yaşamışıq. O ağrını hər birimiz yaşamışıq. Hər bir azərbaycanlı istisnasız olaraq və mən istəyirəm Jalə xanım da söhbətə qarışsın. Buyurun. Təşəkkür edirəm. Bəli, biz bu günlərdə o dəhşətli gecənin bəşər tarixinin mən bir mənalı olaraq demək istəyirəm ki, üz qarası olan, qara səhifəsi olan o gecənin 30-cu il dönümünü artıq yaşayırıq. Və söylədiyiniz kimi, yaralar dinmir, yaralar qaysaqlanmır. Biz o günü unutmuruq və unutmayacağıq heç bir zaman. Bəli, həmin gecə şahidləri buradadılar. O Xocalıda birbaşa həmin günlərdə olan insanların dilindən eşidirik bu faciəni. Amma mənim kimi, sizin kimi yüzlərlə, minlərlə, milyonlarla insan da Xocalıdan çox-çox kənardaydılar həmin gecə. Və həmin gecənin dəhşətini biz əlbəttə ki, daha sonraki günlərdə anlaya bildik. Paytaxtdan bu dəhşətli hadisə gizlədilməyə çalışılırdı. Ölü sayıları gizlədilirdi. Kiçik bir hadisə olub, cəmi 2-3 nəfər qətlə yetirilib kimi bir-birinə zid, yanlış xəbərlər gəlirdi. Əslində bizdən çox da uzaq olmayan cəmi 300 kilometr o biri tərəfdən, Xocalıdan. Biz hər birimiz Azərbaycan, Bakıda oturan hər bir insan böyük bir çaşqınlıq içərisində idi, böyük bir həyəcan içərisində idik. Amma əlbəttə ki, xarici radio stansiyalardan məlumatlar gəlirdi. Ölkənin içində məlumatı gizlətmələrinə baxmayaraq, biz xarici radio stansiyalardan, hansısa dalğalardan xəbərin həqiqəti, əslində həqiqət olmaması üçün dua edərək hər birimiz öz evimizdə həmin xəbərləri izləyirdik, gözləyirdik və əlbəttə ki, Xocalı böyük bir qəhrəmanlıq nümayiş etdirirdi. Həmin günlərdə söyləndi burada. Həmin günlərdən çox-çox aylar əvvəl Xocalının səsinə səs verilmədi, çox təəssüflər olsun ki, yardıma gedilmədi Xocalıya və Xocalıda, bəli, söyləndi, mən bir daha qeyd etmək istəyirəm, Əli Yalın əhali cəmi bir neçə özünün müdafiə qrupu ilə birlikdə böyük bir ordu ilə, texnika ilə silahlanmış, güclü bir ordunun üzvləri ilə, bir ordunun böyük bir ordu ilə mübarizə aparmaq məcburiyyətində idi. Əlbəttə ki, bu bərabər mübarizə deyildi. Bu, əlbəttə ki, müharibənin dili ilə aparılan bir mübarizə deyildi. Müharibədə sözü əskərlər deyirlər, silahlar deyir, tanklar deyir. Amma burada bir tərəf
tamamilə təpədən dırnağa silahlanmış muzlu əsgərlər, erməni əsgərləri, digər tərəfdə isə əli yalın insanlar, köməksiz qocalar, uşaqlar, qadınlar və onları müdafiə etməyə çalışan batalyon. Əlbəttə ki, qüvvələr nisbəti çox fərqli idi və belə deyim ki, burada məğlubiyyət qaçınılmaz idi. Və üstəlik tələ qurdular azərbaycanlılara, orada yaşayan insanlara sırf etnik mənsubiyyətinə görə, sırf azərbaycanlı olduqlarına görə, sırf türk kökənli olduqlarına görə bu insanlara bir faşizm, deyək ki, ideologiyasının etmədiklərini bəlkə etdilər. Bəli, biz bunları Bakıdan izləyirdik, Bakıda görürdük və həmin gecənin vəhşətini biz evimizdə yaşadıq təbii ki. Və biraz əvvəlki sözümə qayıdıram, həqiqəti, əsl həqiqəti hadisədən bir neçə gün sonra çap olunan Azərbaycan qəzetində iki güllələnmiş körpə, qız uşağı, qıvrım saçlı qız uşaqları, bayaqdan ekranda da gedir onlar, 5 və ya 6 yaşında və adları da bugünə qədər naməlum olan iki qız uşağının şəkli qəzetdə çıxdığı an alt-üst olduq təbii ki. Və həmin günlərdə bizim evimizdə, mənim özümün 2 yaşlı evladım böyüyürdü. Yəni mən bir anlıq o uşağı oradakı uşaqlarla müqayisə edərək bir ana olaraq hansı duyğuları yaşamışam, yəqin ki, bu heç kimə sirr ola bilməz. Hər bir azərbaycanlı həmin gün qan ağlayırdı və elə həmin gecədə, gecə mənim anam Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən olan Nurəngiz xanım o uşaqların şəklini gördüyü anda qələmə sarıldı və daha sonra Xocalı simfoniyası, poemasının adını alan əsər həmin gecədən etibarən bizim evimizdə yaranmağa başladı, yazılmağa başladı və o sətirlərin hər birinin üzərində gözyaşları var idi, qanımız var idi, ədalətimiz var idi, ədalət savaşımız var idi, haqq səsimiz var idi və o əsəri hər oxuduqda, hər onun nümayişini gördükdə ekranda sanki o gecəni, nə olsun ki, biz orada olmamışıq, amma o gecəni canlı şəkildə, canlı şahidi kimi biz hər dəfə yaşayırıq və düşünürəm ki, hər bir Azərbaycan tamaşaçısı da həmin duyğuları keçirdir. Ümumiyyətlə, 30 ilə yaxın davam edən müharibənin bəlkə də heç bir anı, heç bir fraqmenti Xocalı qədər ədəbiyyatımızın, poeziyamızın, kinomuzun diqqətini cəlb eləməyib. Belə də olmalıdır. Belə də olmalıdır. Unutsaq, unudularıq. Baxın, bu günlərdə ölkə prezidenti cənab İlham Əliyevin gənclərlə görüşündə çıxışından bir hissəni diqqətə çatdırmaq istəyirəm. Bəli, biz de artıq post-müharibə dövründə yaşayırıq, dedi. Biz qələbə çalmışıq, biz zəfər çalmış bir xalqıq, biz zəfər çalmış bir ölkəyik. Amma biz quruculuq işləri ilə məşğuluq, sülhpərvərlik işləri ilə məşğuluq. Amma bu o demək deyil ki, biz olanları unutduq, unutacağıq heç bir zaman. Biz bu hadisələri, biz Azərbaycana qarşı həyata keçirilən ikili standartlarla və çox üzlü standartlarla həyata keçirilən ədalətsizliyi, ədalətsiz müharibəni heç bir zaman təbii ki, unutmayacağıq və bunu hər bir zaman canlı tutacağıq və canlı tutmaq üçün də əlbəttə ki, sənətin dili ilə, ideologiyanın dili ilə, təbliğatın dili ilə biz mübarizəmizi davam etdirəcəyik bundan sonra da. Siz Xocalı poemasından danışdınız və gəlin elə söhbətimizin bu yerində sizin ananız, mərhum şairəmiz, gözəl şairəmiz Nurəngiz Günün Xocalı simfoniyası poemasından bir fraqmenti dinləyək. Diqqət monitora. Xocalı, bəli dünya, şəpəl qalın çəkin. Üzgar, mən hərdən soruşuram, Xocalıdan xəyalən. Xocam, məqlubum, necəsən?
yoxsa dağ çəkdi sinənə tarixi dilənçi, bədqonşu, dramatik yazıq erməniylə məşhur qırmızı qaspadi neçə yəni? Allah yaradanı sən bir gecədə yox edəsən. Əhsən sənə insan, əhsən. Sən bu antik işinlə Hiroşima dəhşəti, Hatın faciyesini de hile arkada koydum. Bes esiri gesirler. Bir değil, on değil, min mindir, yüz mindir esirler. Sarsılan, ezilen hayatlar, yüz min, yüz min, yüz min. Bu ayrılık filine sizsiniz günahkar, beşer zalimler, el çekin. Kırın her bin belini dağıdın. Doğrayın muharebe sözünü, siliniz lügetten muharebe sözünü, tebil kimi döylen, yürekleri vehme getiren izini tozunu, insanı düşürün, üreksiz velikler, dünya kelekbazları düşünün, dünya yalnız sizin değil. Bile yok, yalnız sizin değil dünya. Düşünün, düşünmeye çok değer. Mən bilirəm ki, o günlərə qayıtmaq hamımız üçün çətindir. O günləri bir də yaşamaq hamımız üçün ağırdır. Çünki Xocalı bizim qan yaddaşımızdır, amma biz bunu tez-tez deməliyik, danışmalıyıq, məcburuq. Ona görə də mən Zahid müəllim, yenə də sizinlə söhbətimi davam etdirmək istəyirəm. Necə çıxdı siz Xocalıdan? Bildiyimə görə oxumuşdum ki, siz deyəsən mühasirədə də qalmışsınız. Bura gəlməmişdən qabaq Şəhidə xiyabanını ziyarət edib bura gəlmişəm. Yəni orada mən tanıdığım insanların ziyarət eləmişəm. Göstərdiyiniz körpə uşaq, naməlum 5 yaşında Xocalı uşağı, onların məzarı başından bura durub gəlmişəm. Həmin körpə mən qucağında keçirmişəm o sulardan. Murad Mehdiyevin uşağı idi. Həmin Murad Mehdiyev Yakutiya vilayətində yaşayırdı. Və bütün imkanların turluyub Xocalı müdafiəsinə gəlmişdi. Və onun 3 uşağı, özü, atası şəhid oldular. Bu vəhşilik dünyada görünməmiş bir vəhşilikdir. Həsənabad kəndi vardı, Kərim müəllim yaxşı tanıyır. Oranın azad olunması üçün biz ora əks həmli eləmişdik ki, yəni ermənilərin başı qarışsın, bizə malbəli cəmatı çıxa bilsin kənddən. Fevralın 11-də. Bəli. Deməli, orada İlqar rəhməti Bakıdan Aqil müəllimin, Allah rəhmət eləsin bütün şəhidlərimizə, onun dəstəsində idi. O şəhid oldu, Aqil mənim yaralandı, o vaxtı yaralı-yaralı da Xocalı faciəsində düz o Naxçıvanik deyilən yerə qədər cəmaat kömək edib, hamı kömək edib. Axırında o gün mühasirəyə düşəndə, biz mühasirəyə düşəndə Aqil mənim qışqırırdı ki, məni güllələyin, məni sağ verməyin erməniyə. Ermənilərdə də sizi
inandırıram ki, yani insaniyet, insana has olmayan bir takvaradır. Bunlar yukarıdan biz aşağıda değil, bunlar yukarıdan kadınları, kocaları vurdular. Gülenle vurdular ve kışkırdılar ki teslim olun, yoksa hamsını öldüreceğiz. Ben bir epizod diyeyim size. Yani hala Xocalı faciasından biraz qabaq bizim şehri Qırat raketleriyle Alacan'dan 72 raket attı. Ve orada Zahid adında, yani benimle arkadaşlar rahmetli, şehit oldu. Demek bu Xocalının cavanları deyir ki, biz de kısas almalıyıq ermenilerden. Yani bu şehit olub, təzə də evlenmişdi. Biz geldik ermenilerin hansısa bir maşının tutmaq. Bu da əskərindən Xankəndindən, Xankəndindən əskərindən Xocalının içindən keçirdi. Uşaqlar deyirlər ki, maşın gəlir, bir dənə Jiguli maşın gəlirdi. Gələndə hamı duruqdu ki, vursunlar, ya tutaq, ya buraq, ya qisas alaq bunlardan. İnanırsınız, bir qadındır, cavan erməni, bir dənə də yoldaşı. Körpə uşağı, üç aylıq uşağı tutub maşının qabağına göstərir bizə ki, yəni körpədir. İnanın Allaha, bir adam ona bir daş ata bilmədi o maşına. Heç kimin əli gəlmədi ki, o körpə uşağa, yəni erməni uşağına. Daş atsın, heç olmasa daş atsın, yani böyle. Hamı, barbaq başın böyle bir yerine geldi, keçdi, maşın getdi əskərinə. Xocalıda çoxlu körpələrimiz həlak olub düşmən gülləsindən, ama Xocalıdan sağ çıxan körpələrimiz də var. Mən onlardan birini bizim studiyamızdadır, istəyirəm ki, o da bizim söhbətimizə qoşulsun. Anar İbrahimov, hal-hazırda İqtisad Universitetinin müəllimidir, ama bildiyim qədəriyle Xocalıdan çıxanda çox kiçik olub, bir neçə günlük olub. 52 gün yoxmuşam bəli, cəmi 52 günlük olub hətta. Körpə yaşlarında valideynlər bu da. Siz Xocalını görmədən, ümumiyyətlə sizin kimi bir neçə nəsil yetişdi bu 30 ildə. Doğulduğun yeri görmədən böyümək necə bir hissdir? Onu ancaq xatirələrdə yaşatmaq necə bir hissdir? Düzü, bəli, sizin də qeyd etdiniz. Çətin olmayıb ki sizin üçün? Əlbəttə çətin olub. Biz də Xocalını sadəcə bizdən böyüklərin xatirələrində yaşatmışıq. Biz Xocalını görməmişik. Xocalınla bağlı heç bir xatirəmiz yoxdur. Amma Xocalı faciəsindən sonra, biz artıq böyüyəndən sonra, hər bir Xocalı gəncə kimi, hər bir Azərbaycanlı gəncə kimi artıq informasiya müharibəsində biz düşmənlə mübarizə aparmağa başladıq. Dünyanın müxtəlif ölkələrində, mən özüm Portuqaliyada magistr təhsil almışam, orada oxuduğum müddətdə Xocalı faciəsində, istər 2016-cı il aprel döyüşlərində, hətta biz Azərbaycanlı gənclər olaraq tədbirlər keçirdik, orada olan insanları maarifləndirdik. Hətta mənim yadımda da aprel döyüşlərində biz deməli plakatlar çap etmişdik, paylırdıq deməli Porto'da, Porto şəhərində, orada gələn sakinlərə və turistlərə mən posterin birini verəndə qarşıda məndən posteri alan erməni əsilli fransız idi. Mən ona münaqişə haqqında məlumat verdim. Mən bilmirdim ki, bu erməni əsilli bir fransızdır. Mən ona dedi ki, sonra özü dedi ki, bəs mən özüm də erməniyəm. O da təbii olaraq öz tərəfini başladı müdafiə eləməyə. Ancaq mən ona Xocalıdan danışanda, dedi, mən oradan çıxanda 52 günlük valideynlərimin qucağında körpə uşaq olaraq çıxmışam. Və mən indi öz torpağımıza qayıda bilmirik, mən oranı görməmişəm. O sustu getdi, heç nə demədi. Xocalının adını çəkəndə o sustu getdi, yəni heç nə demədi. Çünki onlar özləri də çox yaxşı bilirlər ki, onların tarixində ən böyük utanc verdiyi, utanc tarixləri, yəni bizim bu Xocalıda bizə yaşatdıqlarıdır. Biz də təbii olaraq, yəni Xocalı gəncləri olaraq həmişə dünyanın hər yerində, istər ölkəmizdə, istər ölkəmizdən qıraqda həmişə insanları maarifləndirmişik, yəni çatdırmışıq bu həqiqətləri. Və bizim təsəllimizdən biri də oldu ki, bugün artıq münaqişə başa çatıb, Müzəffər Ali Başkanımız da qeyd etdiyi kimi, artıq biz qarşı tərəfə öz sülh əlimizi uzatmışıq, amma buna baxmayaraq, hörmətli millət vəkilimiz də qeyd elədi, biz onu unutmuruq. İstər xalq olaraq, millət olaraq, dövlət olaraq bu faciəni unutmuruq və unutmayacaq. Bundan bağlı bizim müxtəlif rayonlarımızda, elə Bakı şəhərində də abidələr var, Xocalı abidəsi və o abidələr həmişə orada qalacaq, insanlar həmişə onu görüb, ziyarət edib, yəni bu faciəni heç vaxt unutmayacaq. Bizim təsəllilərimizdən biri də budur, yəni biz dövlət olaraq da bunu heç vaxt unutmayacaq. Hətta barışsaq belə, biz bunu unutmayacaq. Biz düşməndən fərqli olaraq heç bir etnik təmizləmə aparmırıq. Özümüz də bunu şahid olduq, hətta 44 günlük vətən müharibəsində belə biz etnik təmizləmə aparmadıq. Bərabər yaşamağa yenə də razılaşdıq, amma bunu unutmamaq şərti ilə. Və bundan sonra da yenə də öz səylərimizi göstərəcəyik ki, bu həqiqəti bütün dünya tanısın, barışsaq belə.
xaricdə oxuyan, təhsil alan tələbələrimizin Xocalı faciəsi ilə bağlı həyata keçirdiyi tədbirlərdən danışdınız. Və mənə maraqlıdır ki, xarici vətəndaşlar, yəni Azərbaycan haqqında az məlumatı olan adamlar, bu faciə haqqında az məlumatı olan adamlar necə reaksiya verirlər, necə yanaşırlar bu məsələyə? Onlar da təbii olaraq, yəni biz onlara şəkilləri göstərdik, videoları göstərdik. Fakültəmizdə məsələn yadımdadır ki, biz rəhbərlikdən rəsmi şəkildə icazə almışdıq bu tədbirin keçirməyini və onlar da müsbət yanaşmışlar, heç bir problem olmadan biz o tədbirləri keçirdik. Təbii olaraq onlar da yəni baxırdı, çox təəssüflənirdi, insanlığa sığmayan hərəkətləri görürdü, o videoları görürdü. Yəni bilirsiniz, bir var biz danışaq, məsələn mən onu görməmişəm, mən sadəcə valideynlərim, böyüklərin danışdıqlarını deyirəm. Bir də var videonu biz onu göstərirdik, artıq onlar ona daha real, daha inandırıcı olurdu ki, bəli bu faciə bu formada baş verib və təbii olaraq onlar da qınayırdılar. Mən sizə qeyd edeyim, biz təhsil aldığımız müddətdə bizlə bərabər ermənilərin də gəncləri vardı, hansı ki onlar tələbələr idi. Hətta onlar belə yəni, səslərini çıxartmadı, sadəcə utanıb gedirdilər, başdan aşağı salıb gedirdilər. Çünki onların deməyə heç bir söz də yoxdur. Yəni, o videonun qarşısında, o baş verən faciənin qarşısında nə deyə bilər ki, heç? Yəni, ona görə onlar sadəcə səslərini kəsib, belə deyim, başdan aşağı salıb gedirdilər, utanırdılar. Kərim Əlim, Xocalılarla söhbət edəndə sizi Xocalı Şulas adlandırdılar. Dedilər ki, Xocalıya çoxlu kitablar həsr eləmişsiniz, Xocalı faciəsi ilə bağlı çoxlu əsərlər yazmışsınız. Xocalı Vəhşi Şərin Vəhşi Əsəri adlı bir kitab yazmışsınız. Sonra Xocalı ailələrlə görüşmüşsünüz, onların hər birinin hekayəsini ayrılıqda qələmə almışsınız. İstəyirəm ki, bu layihə haqqında özünüz danışasınız. Çox sağ olun, minnətdaram. Bu mənim haqqımda xoş söz deyən həm yerlərimə də təşəkkür edirəm. Xocalı mövzusu, siz biraz əvvəlki suallarınız birində də qeyd eləmişdiniz, bu Xocalı simfoniyasını xatırladarkən. Baxmayaraq ki, ədəbiyyatımızda, mətbuatımızda olduqca çox müraciət olunan mövzudur. Amma mənim fikrimcə, mən də ora daxil olmaqla biz kifayət qədər Xocalı mövzusun məncə lazımı şəkildə hələ ədəbiyyatın, mətbuatın səviyyəsində qaldıra bilməmiş. Düzdür, mən bir kitab yazmışam, bu siz dediyiniz kitab budur. Xocalı Vəhşi Əsrin Vəhşi Əsəri, bu 2009-cu ildə çap olunub. Amma mən hesab edirəm ki, mən ondan çox belə kitab yaza bilərəm və materialım var. Və o siz dediniz video layihə çərçivəsində biz 112 nəfər Xocalı sakininin Xocalı haqqında xatirələrinin müsahibələrini almışıq. 112 nəfər ya əsir düşüb 3, 5, 8 gündən, 40 gündən, 2 aydan sonra azad olmuş adamlardır və yaxud ailə üzvləri əsir düşmüş, yaxud Zahid müəllim kimi Xocalının müdafiəsində döyüşdə iştirak etmiş və Tanrının lütfü sayəsində sağ qalmış adamlardır və bunların müsahibələridir. Bir 40 nəfərdə təxminən audio müsahibə almışam. Yəni üst-üstə bir 150 nəfər Xocalı ilə görüşmüşəm, danışmışam. Bu mənim müsahibə aldıqlarımdır. Amma belə götürəndə bütün ölkədə harda Xocalı məskunlaşıbsa, ötən 30 il ərzində mən ora getmişəm, görüşmüşəm, söhbət eləmişəm. Xocalı haqqında kifayət qədər məlumatım var. Mənim fikrimcə həm filmografiya sahəsində Xocalı çox axsayır, çox geri qalır. İndiyə qədər Azərbaycanda çəkilmiş filmlərin 99%-i Xocalı faciəsinin səviyyəsinə qalxa bilməyib. Mən belə düşünürəm. Bədii əsərlərdə o cümləndir. Məsələn, güclü romanlar yazılmayıb, iri həcmli əsərlər yazılmayıb. Yazılanlar da sırf materialdan istifadə edilməyərək yazılıb. Yəni, yazıcı daha çox təxəyyülün yazıb. Nəinki hadisənin mahiyyətinə vararaq, hadisənin iştirakçılarını belə deyək, danışdıraraq, mövzunun çılpaq materialı götürüb onun üzərində işləməyiblər. Belə deyək. Bir poeziyamızda müəyyən qədər irəliləyiş var, addımlar var. Amma mən hesab edirəm ki, 30 il keçməyinə baxmayaraq, burada xaricilərlə də əlaqələrdən danışıldı. Mən özüm də 30-a yaxın ölkədə olmuşam, Xocalı haqqında danışmışam, amma hesab edirəm ki, 30 il ərzində biz Xocalı vaziyyəsinin lazımı şəkildə bədii təsvirin, bədii filmin, bədii sözün qüdrətindən istifadə edərək dünya səviyyəsinə çıxarda bilməmişik. Amma hələ ədəbiyyatımıza da gələcək Xocalı faciəsi, kinomuza da gələcək. Xatırlayırsınızsa, Böyük Vətən müharibəsi haqqında ən yaxşı filmlər müharibənin bitməsindən uzun illər sonra çəkilmişdi, hətta 30 il, 40 il sonra çəkilmişdi. Zahid müəllim kimi hadisənin şahidləri var, onlar hələ danışırlar xatirələrini. Zahid müəllim, siz bayaq yarımçıq qaldı sözünüz. Xocalıya girən vaxtı, deməli, biz öz dəstəmizlə
dəmir yol stansını müdafiə edirdi. Xocalı dəmir yol stansında durmuşuq. Aeroportla böyür-böyür idi. Demək, haradasa 4 saatə yaxın döyüş getdi orada. 4 saatə yaxın və 366-cı polkun tankları şəhərə girəndən sonra biz tədricən çəkildik şəhərin içinə. Dəmir yoldan şəhərin içinə çəkildik. Deməli, mən atam orada idi. Yəni, anam, bacılarım əvvəldən Gəncəyə vertolyot var idi. O vertolyotdan Gəncəyə getmişlər. Gəncədən Ağdama aparmışlar. Yəni, əhalinin bir hissəsin. Deməli, gəldim mən bunları axtarmağa. Şəhərin içində axtaran vaxtı qonşuda mən ermənilərin qonşuda danışıqlarını gördüm və mən oradan aralandım. Gəldim poçta, poçt dağılmışdı, yəni heç kim yox idi, pis vəziyyətdə idi. Çaylaq deyilən yer var, orayla qalxdım dəmir yola. Deməli, BTR-lər bütün yolu cəmatın hansı ki keçəcəkdir. Meşəyə sarı gecəcək, çayı keçib qalxmalıdır meşəyə. Yol boyu o ağır texnikanın silahlarıyla, pulemiyotla yolun içindən atırdılar ki, yəni o yolu keçə bilməsinlər. Mühasirəyə düşdük, yəni mən oradan çıxmaq imkanım olmadı. İndi sual verdiniz ki, necə çıxdınız? Və orada bir nəfər Elxan adında poçta işləyirdi. Gəldim, gördüm ki, yıxılıb təngi nəfəsdir. Nəsə, mən buna yaxınlaşdım, dedi ki, mən dura bilmirəm, vəziyyətim pisdir. Nəsə, buna bir ehtiraf verən vaxtı ermənilərlə üzbəri çıxdıq. Və Xocalıda olanda da, deməli, bir dənə ergedə kranatım var idi, onun zapalı da düşmüşdü. Mən bunlara sarı tutuladım, boş tutadıq. Özümüzü bununla, Elxanla, mən körlük vardı, oraya turlandıq. Qaya tərəf var idi, əskərən deyilən bir istiqamətə. Və iki gün orada qaldıq. Orada olan qadınları da, yəni elə bir vəziyyətidir ki, orada güllə də ata bilməzsən heç kimə. Yəni düşmənə sarı güllə, çünki mühasirədə qadınlar əllərində, qocalar əllərində, uşaq əllərində. Və onlar qışqırdılar ki, bunları öldürəcək kim var, hamısı çıxsın. Bəzi adamlar çıxdılar, yəni mən hərbiçi, hərbi paltarda, mən orada çıxıb əsir düşsəydim, yəni mənim aqibətim nə sər olardı, onu Allah bilir. Yəni belə çıxdı, sonra gecə ilə gəldi, ermənilərin böyründən keçdim, onlar qaz durbası vardı, Naxçıvana gedən, oranı vurub partlatmışlar, orada çinirlər böyrərindən düzdü, işıqdı, gecədə görmədilər. Çox bir müsibətlə və mən kanıq gələndə, bunlar bu Elxandan aralaşdıq, arxamızda ermənilər düşmüşdü, yəni bizi təqib edirdilər. Biz aralı düşdük və orada arx deyirlər bizdə bu Qarabağda. Bu arxdan keçəndə tək, inan Allaha, o arxın içində bəlkə desəm yüzlərlə meyit vardı və mən görmədim, o meyitlərin üstündən ayaqlarımı qoydum, keçdim, dəhşətə gəldim və böyürkən körləri deyirlər. Bu böyürkən körlər da ilişirdi paltarıma. Təsəvvürlə elə verdim ki, bu meyitlər məni tutur ki, getmə, bizi qoyub getmə. Yəni, belə bir əzət yaramış. Çox dəhşətli mənzərədir. Siz danışırsınız, adam özünü, bilmirəm, özünü çox pis hissedir. İndi Xocalıda xanım, bir dəqiqə üzr istəyirəm. Bəlkə də fikirləşərək Xocalıda, Xocalılar döyüşmək, mənə məkdir. Yəni, biz nə qədər bacarmışıq, nə qədər Xocalılar döyüşüb. Xocalılar, yəni, ermənilərə elə belə şəhəri verməyiblər. Bizim 7 milli qəhrəmanımız var həmin döyüşdə. Xocalının 7 milli qəhrəmanı var. Zahid mənim, bizlərdə bir yaxşı söz var. Deyirlər, qisas qiyamətə qalmasıdır. Oradan da 44 günlük müharibəmiz göstərdi ki, biz qisasımızı aldıq. Biz qisasımızı aldıq. Əli Xocalıda körpələrimizin qanına batan, nə qədər cəlladdan bizim qəhrəman əskərlərimiz qisasımızı aldılar. Elə deyilmi, Jalil xanım? Təbii ki, yəni o söylədiyiniz kimi qisas qiyamətə qalmaz və biz 44 günlük şanlı müharibəmizlə, əzimkar döyüşümüzlə, əlbəttə ki, hər bir şəhidimizin bu müharibə, bu münaqişə başladığı gündən bəri həyatını itirmiş hər bir insanımızın, azərbaycanlımızın, uşağımızın, gəncimizin, qadınımızın, qocanın, əskərin, hər birinin əlbəttə ki, biz öcünü aldıq, onların qanı yerdə qalmadı və inanırıq ki, artıq onların ruhu şaddır. Biz, bilirsiniz mi, illərdən bəri biz əslində bu müharibəyə hazır idik, hazırlaşırdıq. Sadəcə
vaxtı vədəsi deməli elə 2020-ci ilin sonları idi demək ki, cənab prezidentin də söylədiyi kimi. Biz illər boyu bu müharibənin sülh yolu ilə həll edilməsi üçün əlimizdən gələni etdik. Lakin təəssüflər olsun ki, nə Ermənistan, nə onun havadarları heç bir zaman sülh masası arxasına oturmaq istəmədilər və yenidən qan axıdılmasına səbəb oldular. Amma biz artıq biraz əvvəl də söyləndiyi kimi qalib xalqıq. Biz illərdən bəri Xocalıya ədalət kampaniyamızı uğurla davam etdirmişik və baxmayaraq ki, artıq qələbə çalmışıq, biz bu kampaniyamızı bugün də davam etdiririk. Və sözümün əvvəlində də, verilişin əvvəlində də söylədiyim kimi, bizim bu hadisələri unutmaq haqqımız yoxdur. Çünki biz bunu ötən əsrdə bir neçə dəfə yaşadıq, tarix boyu bir neçə dəfə yaşadıq. Biz unutduğumuz zaman məğlub oluruq, biz unutduğumuz zaman düşmən daha yeni torpaqlarımıza əl uzadır, dil uzadır və o deməkdir ki, hər birimiz kimliyimizdən asılı olmayaraq, hər bir Azərbaycan vətəndaşı dünyanın harasında yaşamasından asılı olmayaraq, ideoloji mübarizəsini, müharibəsini davam etdirməlidir. Bu, hər birimizin, mən deyim ki, haqq savaşımızdır, haqq işimizdir. Hər birimizin vətəndaşlıq mövqeyidir bu. Yəni, biz bunu sadəcə deyək ki, bugün bu təbliğatı dövlətdən gözləməməliyik. Siz, mən, o, qeyri-hökumət təşkilatları, burada bir neçə dəfə toxunuldu bu məsələyə, əli qələm tutanlar, sənət adamları, hər biri əlbəttə ki, öz sözünü deməlidir və artıq bu təqsib olunmaz bir faktor ki, qəbul olunmuş bir faktor ki, bəzən güllənin, bəzən nə bilim tankın aça bilmədiyi qapını söz açır, sənət açır. Əsil sənəd, əsil söz burada qeyd edildi və biz də əlbəttə ki, ədalətimizi əks etdirən, mübarizəmizi əks etdirən, dünyaya çıxa biləcək dünyəvi əsərlərimizin sayını artırmalıyıq və dünyaya dünyanın anladığı dillə öz ədalətimizi eyni zamanda da 32 illik faciəmizi çatdırmağı bacarmalıyıq. Ancaq o zaman biz bütün dünyada Xocalıya da ədalət qazandırmış olaraq, Xocalının da bir soyqırımı olaraq tanınmasına nail ola bilərik. Biz bu yolda bugünə qədər addımlar atmışıq təbii ki. Dünyanın bir çox ölkəsi Xocalı hadisələrini soyqırım kimi tanıyıb. Amerika Birləşmiş Ştatlarının 22 ştatının parlamenti bunu tanıyıb. Yəni, var əlbəttə ki, irəliyə doğru attığımız addımlar çoxdur. Diasporanın burada xidməti böyükdür. Heydər Əliyev fondunun xidmətləri danılmazdır. Biz bunu əlbəttə ki, qeyd etməliyik. Şəxsən Mehriban xanımın rəhbərliyi ilə, Leyla xanımın rəhbərliyi ilə bütün dünyada hər il Xocalı tanıdılır, anladılır. Lakin görünən odur ki, biz hər birimiz əlimizə qələmimizlə, sözümüzlə bir silah alıb irəliyə doğru addımlamağı bacarmalıyıq. Bizim hər birimizin vətəndaş kimi borcumuzdur. Verilişin əvvəlində qeyd etdiyimiz Xocalı simfoniyası poemasından bir üsyan misrasını sizə dinlətmək istəyərdim. Əl çəkin, qırın hərbin belini, dağıdın təbilini siz onun, doğrayın müharibə sözünü, siliniz lüğətlərdən, insanı düşünün, ürəksiz məliklər, dünya kələkbazları, düşünün, dünya yalnız sizin deyil, düşünün, düşünməyə çox dəyər. Məncə bu, bizim haqqımızı, ədalətimizi illər boyu görmək istəməyənlərə çox haqlı bir cavabdır, bir qələmin dili ilə. Anar bəy, mən son olaraq sizin də fikrinizi almaq istəyirəm. Siz müəllimsiz, indi gənclərlə işləyirsiniz. Özünüz vaxtıyla xaricdə oxuyarkən təbliğat aparmışsınız. İndi gənclərimiz hansı ruhda köklənibilər? Yəni, bayaq qeyd etdiyim kimi, 44 günlük vətən müharibəsindən sonra bizim gənclər, Xocalı gənclər olsun, üstəl Respublikamızın müxtəlif rayonlarında olan bütün gənclər müharibədə də öz sözünü dedi, indi informasiya müharibəsində də öz sözünü deyirlər və deyəcəklər, inanıram ki, indi Jalil xanım qeyd etdi informasiya müharibəsi ilə bağlı ki, yəni tək dövlət yox, həmçində biz eləməliyik onu. Mən sizə bir məlumat vermək istəyirəm. Deməli, bizim Azərbaycanın məşhur bir YouTube kanalı var. Təzə isə bizim Şuşa şəhərində işğaldan sonra, azad olunandan sonra Şuşa şəhərindən bir reportaj hazırlamışdı. Onun da 2 milyona çox izləyicisi var.
Mən girdim orada kommentlərə baxdım. Çox izləyicilər ümumiyyətlə nə fikirləşir, nə yazırlar. Gördüm ki, hər kəs, yəni Şuşa şəhəri yazılmışdır, Şuşa Azərbaycan. Hər kəs girib axtarıb ki, bu görə bu şəhər nədir? Bu şəhər haradır? Və hamı orada yazmış ki, biz çox sevindik ki, artıq o şəhərin üzərindən qara buludlar çəkilib. Yəni bu da bir növ bu müharibənin, bu münaqişənin ümumiyyətlə həqiqətlərini dünyaya çatdırmaqda kömək eləyir və deyim, təbii şəkildə kömək. Çünki onu izləyən, onu araşdıran insanlar, kimlər ki, orada kommentlər yazmışdılar, orada istərsəniz ətrafında olan insanlara çatdırırlar bu münaqişəni. Bu da münaqişənin əsas səbəbini, ümumiyyətlə, münaqişənin dərinliyini insanlara çatdırmağa kömək edir. Biz də yəni, bu yöndə gənclər olaraq, istər universitetdə fəaliyyət göstərən, yəni universitet tələbələri ilə, istərsə də orta məktəb şagirdləri ilə biz bu yöndə işimizi davam etdirməliyik. Yenə də biz bunu dünyaya həqiqət çatdırmalıyıq. Dediyimiz kimi, bu hər birimizin vətəndaş borcumuzdur. Biz sizinlə bugün çox ağrılı bir mövzuda danışdıq. Bu elə bir mövzudur ki, bir insan ömrünü sığmayacaq qədər ağrılı bir mövzudur. Bu mövzu, bu faciə bizlə yaşayacaq, bizdən sonraki nəsil də onu öz ürəyində yaşadacaq. Və nə qədər Azərbaycan xalqı var, bu faciə onun ürəyində yaşayacaq həmişə. Hər birinizə təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun. Təşəkkür edirəm. Xocalı soyqırımı nəticəsində 63-ü uşaq, 106-sı qadın, 70-i qoca olmaqla 613 dinc sakin qətlə yetirilib. 8 ailə tamamilə məhv edilib. 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirib. 1275 nəfər əsir götürülüb. Əsir götürülənlərdən 150 nəfərinin, o cümlədən 68 qadın və 26 uşağın taleyi bugünə qədər məlum deyil. Biz azərbaycanlılar bu statistikanı heç vaxt unutmadıq, unutmayacağıq. Və gəlin torpağımıza, şərəfimizə edilən bu təcavüzün dünyaya çıxarılması, beynəlxalq ictimaiyyətə çatdırılması üçün hər birimiz bir vətəndaş kimi öz üzərimizə düşəni eləyək. Eləyək ki, insanlığa qarşı bu cinayət cəzasız qalmasın.